Assalamu alaikum, hürmetli talebeler. Ben Cizak Fatih Yenge İnstitutu Mühendislik Komünikasyonları Kafedrası Okutucusu Zumradı Ulu Bih Meşerif Hüsb olamam. Ben bugün sizler yeni növbetteki, yani 6. takdimatı tayarladık. İstilik teknikası ve istilik teknik üskünaları fəniden. Bugünkü takdimatımızın mövzusu bana kuruluş materialları, büyümleri ve konstruksiyaları ya istilik ile işlev bir iş. Ricamız şunlardan ibaret bana. Birincisi, istilik ile işlev bir işinin ahamiyyeti. İkincisi, betonlu katırış cereyanları. Üçüncüsü, materiallar ya işlev bir iş cereyanlarının türleri. Xud düşü məruzəmizga yani tayanç ibaralarımız var, yani şu məruzəmizdə uçuraydıgən sözler, terminler, katışını tezlətiş usulları, buğlaş cərəyalları, kızdırış cərəyalları, küydürüş cərəyalları. Mana məruzəmizdə başlasak, mana kuruluş materiallarını, büyümleri ve kuruluş konstruksiyalarını işləb çıxarışda islık bilen işlev vermezden heç kaysı kuruluş mahsulatlarını yüzeye keltirib bo'lmaydi. Elbette ıslıklık, energiyasiz ıslıklık bilen işlev vermezden heç kaysı, hatta gışını hem pişken gışke aylantırış için elbette ıslıklık bilen işlev veriş gerek. Betonlu hem ıslıklık bilen işlev veriladi. Umuman her kanda kuruluş materyalıya ıslıklık bilen işlev verilmesinden ilacı yok. Mesela adli beton mahsulatlarını işlep çıkarışta İstilik bilen işlev veriş cereyanı ne kadar muhim ikerliğini kuyudaki musallar arkalı körüp çıkamaz. Betonun katışını tezletiş için her kıl usullardan faydalanılmadı. Birincisi mene mekanik usullar. Simitinin sağıştırma yüzesini aşırış ya ki beton karışmasını faallaştırır. Yani simitinin sağıştırma yüzesini aşırış deyende o şey yayış ve başka kurulmalar bilen onge işlev veriş düşünülürlerdi. İkincisi mene kimyavi usullar. Kimyavi usullar deyende mene katışını tezletiş kimyavi koşulmalar koşuş. Yani Rusçası gayetkende bunu antimaroz deydi. Antimarozun cüze köp türleri var. Mene köpçülüğünüz mene evvelki məruzələrdən biləsiz. Eğer kandaydır mahsulatın tərkibi de tuz, natri xlor, ya ki kalsi xlor, şuna kadar koşumçalar koşulgan olsa, onun muzlaşı cüda tezleşedi, sekilleşedi muzlaşı. Mesela dengiz sularının şorluğu köp bolganı için dengiz suları muzlamaydı hiç kaçan. Lakin derya suları küçük bolganı için muzlaydı. Şunun için mana şu təbiyyətdəki mana şu hadiseden ibret algan halda, mana kimyavi usullarda mana şu katışını tezleşmek için koşulmalar koşuladı, kimyavi koşulmalar. Yani bayat kendi antimaroz deyip namlanadı. Türleri köp onun yan. Demek üçüncü usulumuz bana buğlaş usulu. Yani birinci baskışta buğlaucu aparatlar yardımı da katırışını tezletiş. Mesela paneller, umman beton konstruksiyelerini esasen buğlaş usulu bilen katırladı. Buğlaş usulu bilen özü umman beton mahsulatlarını, hürmetli talebeler, kurutulmaydı, katırladı beton mahsulatları. Yani vaxt mabaynıda, kaznış gün, başka mabaynıda par ilkeler yardımıda buğulab dururlardı. Buğulab durulganda hem, oşa birden kurup karşına aldı alınadı ve ıslık təsiri de simint bilen, başka simint bağlaşı material sifatı bulganı için, başka mahsulatlarını özge bağlaşı için, oşa tezleştirdi reaksiyas simint bilen, onlarının reaksiyas giriş tezleştirdi. Mena törtüncisi, elektr kızdırış usulu. Yani beton tərkibiye elektrotlar, ya ki maksus spirallar ornatılıb, elektr tokunu ötkəziş nəticəsi de kuyulgan beton massası içi de ıslıklı hasıl kılış. Mena kayır gedir, kətta beton massası kuyulsa, əgər oşa keçəsi muzlap kalmaslığı üçün, ya kündüz ya muzlap kalmaslığı üçün elektrotlar koyuladı ve tokka ülap koyuladı. Oşa elektrotlar
Məlum vaxt ötüb, beton özünün kirəkli norması keçə qatqanadan ki, elektrodlar şu betonun içində qap kitə uğradı, armatura sifətidə. Və keyingisi yenə qollanına uğradı. Məsələn, elektr qızdırışan cüdə keyin tarqalgan, cüdə keyin qollanında, yəni ayınsa sovuq ölkələrdə, Rusiya ölkələrdə, Rusiya tamallarda cüdə çox qollanılardı. Betonlu istilik yardımında qatırış, yığma temir beton konstruksiyaları işləb çıxarışda keyin müqyasda qollanılardı. Yığma temir beton konstruksiyaları gə istilik yardımında işləb bir işdə betonun tərəb qılındayan xaslarını alış üçün istiş rejimləri, təfsifləri və bir qanca başqa amıllarını xısabki alış kerək boladı. Yəni, qaysı betonlu kuyuşunuz ya qarab, qanca vaxt siz onu qızdırasız, ya ki, buğlaş yardamıda siz onu qatırasız, anaçıları xısabki alınış kerək. Məlum ki, qızdırış kimyavi reaksiyalarını tezləşdiriş deməkdir. Əlbəttə, qızdırgəndən keyin, xararət təsir qılgəndən keyin, kimyavi reaksiyalar tezləşədi və betonun qatırılışını müddəti qısqartırlardı. Beton xararətinin aşısı su və simitinin öz ara təsirini faallaşdırırdı və betonun qatışını tezləşdirirdi. Betonun qızdırılgəndəki müstəkəmliyinin ölçüsü xud meyari müxtdə qatgən edik, logarifmli başlanış arqalı anıqlanadı. Yəni, mənə formula keltirilgən, bir də mənə yer betonun qatışını bildirirdi, A mənə A hərfi buğlangan simitinin xalatını təfsüsləyə üçün parametr, mənə T və T nöllər, bula hərarətlər və logarifmik tərzdə, yəni logarifmik tərzdə deyəni, boşa, bir xil nəticədə asasəkin öz barış cərəyanında qılınadı, yəni iş boladı. Bir də mənə A buğlangan simitinin xalatını təfsüsləydi, megapaskallarda ölçənədi, T mənə istilik bilən qatırış vaxtı, 1 plus T1 plus 3, yəni birinci vaxtıqa 3 saat qoşuş, ya ki, başqa, şunaqa xısab kitabları var. Yuxarıdakı formula hər xil mineral təkifi yəb olgən, maxsus simitlərdən təyərləngən, betonlar üçün işləb çıxılgən bolub, qızdırış 3 plus T1 plus 2 rejimdə bəcərilədi. Təcrübələr avatını, tınvilinin qıymatını qrafik bağlanış yardımında onatış imkanını birədi. Və şunun deyik, buğlaş pəytədə betonun müstəkəmliliyə simentin mineralogik tərkibi təsirini anıqlaydı. Betondan taşqara hər qanday quruluş materialı istilik bilən işləv bir iş nəticəsi də vücudca kelədi. Başqa quruluş materialları yəhəm, əlbəttə istilik bilən işləv verilədi. Şöyədə bir tənəsəkə diqqatınızı sorardım qaratışınə. Betonun qatışıqə, betonun müstəkəmliyiyə, betonun umman həmmə sifətəyə Əlbəttə, simentinin mərkəsi, simentinin sifəti təsir qaladı. Şunun üçün mənə aldıngı varaqımızda mənə simentinin betonun qatış qrafiki verilgən, mənə çəpdəki mənə eğer bu megapaskal bu betonun müstəkəmlik dərəcəsini bildirədi mənə 12, 30, 40, mənə 0-dan başlanadı. 10-dəki mənə saatlar mənə, ləkin mənə şu ortadakı çızıqlar, Hər bittəsi, hər bir simit mərkəsi üçün mənə. Birincisi başqa çaraq mənə. Demək, vaxt ötkəni biləm, müstəkəmliyi pəsraq oluşu mümkün. Üçüncisi başqa çaraq, ikincisi başqa çaraq. Demək, bunlar, ürünətdə tələbələr, simitinin mərkələrə bağlı ikəlliyini körsətədəyən mənə koordinasiya boladı. Doğum qılamız və yuxarıda aytkənimizdir, hər qəndəy kuruluş materialı ya istilik bilən işləv verilədi. İndi, mənə kum alınadı, gravürələr alınadı, başqa maqsulatlar alınadı, təbiətdən toru-toru alınadı, ləki onlarını, o şəhət kurul beton kılış üçün, ya ki, başqa material kılış üçün, onlarını aldın, kurta deyən özünün su şilkələri olar. Mənə çəptə konveyer su şilkə mənə, mən şəhətdən, çəptən mənə konveyerdən verilib duruladı və o şəhət qazdır, ya ki, elektrik sikidir, o kurtuladı. Əlbəttə, qurutulub, tazalanıb, o, kum sifəti də, ya ki, şəqal sifəti də beton tərkibiyə qoşuluş gərək. Çünki oşə, kumun, şəqalının tərkibi də mavada hər xil musurlar, çöp, ya ki, başqa nəsələr ketib qalsa, o, betonun içi geçib qalsa, o, qaçandır dərz birədi və sifətsiz çıxışı gə səbəbci olardı. Şunun üçün, əlbəttə, abrabotca qayta işləşin işlənişi gərək.
Mana bu konveyer suv şilkesi bolsa, mana bu barabanlı suv şilke. Ya'ni buni ichiga qo'yiladi va o'sha mana o'zining motori bilan aylantirib quritiladi. Aylantirib quritilib, ma'lum darajaga borganidan keyin olinadi, o'rniga yana yangisi solinadi. Endi mana bugungi ma'ruzamiz bo'yicha qisqacha xulosalar qilamiz. Mana birinchisi mana betonni qotirish sement markalariga ham bog'liq. Mana buni aytib o'tdik, albatta bog'liq. Betonning qotishini tezlatish uchun bir necha xil usullardan foydalansa bo'ladi. Mana yuqorida aytib o'tdik bir necha xil usullarini. Qurilish materiallarining turiga qarab parilkalar yoki sushilkalar tanlanadi. Albatta, olayotgan materialingizni turiga qarab. Mana masalan, minvata ishlab chiqarish, ya'ni mineral vatalar deyiladi. Bular izolyatsiya uchun ishlatiladi. İzolyatsiya uchun ishlatilganda bular oldin o'sha momiq shaklda bo'ladi, lekin mana shunday o'zining stanogida parilkalar yordamida ular upakovka qilinadi va ma'lum shaklga keltiriladi. Mana ko'ryapsiz, ikkita odam ishlayapti. Mana o'sha chiqayotgan mineral vatalarni taxlash, qirqish, upakovka qilish bilan mashg'ul bular. Xo'p, keyingisida mana bu sushilka mana asosan drevitsinalarni, ya'ni star apple deymiz, reykalar deymiz, umuman taxta mahsulotlarini quritish uchun. Ya'ni mana bu yerda mana o'choqiga o'tin yoqiladi va shu o'tin orqali chiqqan ko'taxlangan mana stellajlarga taxlangan taxta materiallarini quritish uchun xizmat qiladi mana sushilka. O'tinlik sushilka deyiladi mana. Boshqa turlari ham bor. Agar yanada qiziqarliroq bo'lishini xohlasangiz, mana shu sushilkalarning umuman qurilish materiallarini ishlab chiqarishda issiqlik texnikasining, issiqlik energiyasining o'rni juda katta ekanligini bilib olasiz, hurmatli talabalar. Mana bugun ancha-muncha misol keltirdim sizlarga. Mana shu qurilish materiallariga issiqlik bilan ishlov berish jarayoni to'g'risida o'ylaymanki, shu taqdimotlarni, shu video darslarimizni yaxshi o'rganasiz va kelajakda yaxshi mutaxassis bo'lib yetishasiz degan umidda o'qituvchingiz Qutlumurodov Ulug'bek Masharipovich.